Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Tanınmış ilahiyyatçı Dinşinas Elşad Mili sosial şəbəkə hesabında etdiyi paylaşımla gündəmə gəlib. Asabatum xəbər verir ki, o vəfat edən şəxslər üçün yolun düşsən bu dünyaya bir də gələ. İfadələrini işlədən insanlara iradını bildirib, ilahiyyatçı qeyd edib ki, dünyadan köçən heç bir şəxs bir daha dünyaya geri qayıtmır və hər kəs də bunu bilir. Əsas sağlığında dəyərini bilək dəyərli bildiklərimizin ə.